Vyetnamın ən böyük media holdinqlərindən olan Vyetnamın səsinin binasında keçirilən məsuliyyətli jurnalistika saxta xəbərlərə qarşı mövzusundakı konfransda Qarabağ həqiqətlərindən danışılıb. Vyetnamın aparıcı media qurumlarının, elm və təhsil müəssərlərinin nümayəndələrinin, ictimai xadimlərin, diplomatların iştirak etdikləri tədbirdə Ermənistanın sentyabrın 27-sindəki növbəti təxribatı, Azərbaycan ordusunun ək hücum əməliyyatlarından danışılıb. Azərbaycan səfiri Anar İmanov Vyetnam mətbuatında Ermənistanın son təcavüzünü, Azərbaycanın şəhər və kəndlərini, mülki əhalisinə ataşı tutmasını, həbələ Azərbaycan xalqının vətən müharibəsini əks etdirən yüzlərlə obyektiv məqalələrin dərrc edilməsini alqışlayıb, amma xarici mətbu orqanlarının istinadla yalan məlumatların yayılmasından təəssüfləndiyini bildirib. Son qarşıdurma zamanı Ermənistan tərəfinin ölkəmizlə bağlı xeyli saxta məlumatlar yayması barədə məlumat verən Anar İmanov, informasiya müharibəsində namkör düşmənin bir çox çirkin əməllərə əl attığını bildirib. Vyetnamdakı Azərbaycanın tarixi və mədəniyyətinin araşdırmaları mərkəzinin direktoru Do Au Swan Tien Cənubi Qafqazda baş verən hadisələrin Vyetnam mətbuatında düzgün işıqlandırılması məqsədi ilə mərkəz tərəfindən ölkənin aparıcı mətbuat orqanları ilə müntəzəm şəkildə əməkdaşlıq aparıldığını deyib. Digər çıxış edənlər müzakirələrin işıqlandırılması zamanı etibarlı mənbələrə istinad edilməsinin vacibliyini vurğulayıblar. Tədbirdə Ermənistanın yaralılarını ifşa edən fotomateriallar nümayiş etdirilib. Qarabağ barədə Vyetnam dilində saytın təqdimatı keçirilib.